İndi isə çıxış edir Nahid Mirzəzadə. Deməli bu bilirsiniz ki bu illəri Heydər Əliyev ili elan olubdu cənab prezidentin sərəncamı ilə və bütün respublikamızda olduğu kimi Xətai rayonunda da silsilə tədbirlər davam edir və bunlardan biri də 6-cı Respublika Uşaq Gənclər Uşaqların rəsm festivalıdır. Və bu festivalı da məqsəd yetişən gənc nəslin istedadlı uşaqlarının meydana çıxarılmasıdır və onların əlbəttə ki estetik dünya görüşünün inkişafını təmin etməkdir. Və belə bir tədbirlərin təşkili zamanı da əlbəttə ki burada tanınmış rəssamlar, tanınmış insanları insanlar da dəvət edir, iştirak edirlər. Və bu Heydər Əliyev ili çərçivəsində bu həm də bir musiqili festivaldır. Məqsədi də dedim, yəni nəyə görədir bilmirəm. Burada deməli respublikanın müxtəlif rayonlarından uşaqlar müəyyən zaman kəsiyində onların işlərinə baxılıbdır, seçilibdir və hal-hazırda da seçilmiş 30 uşaq bax bu festivalda iştirak edir. Sonra da indi onlara sertifikatlar, deyək ki, mükafatlar, hədiyyələr veriləcəkdir. Bax, məsəl bundan verir. Mən həm şəfaf etmişəm, bu gün də şəfaf edirəm ki, mən Azərbaycanlıyam.